Dövlət Sosial Müdafiə Fondu tərəfindən iyul ayının müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımları bugün tam ödənilib. Dövlət Sosial Müdafiə Fondu xəbər verir ki, bundan əvvəl iyulun 9-da Bakı-Sumqayıt şəhərləri, Abşeron rayonu, iyulun 17-sində isə bölgələr üzrə habelə güzəşli şərtlərlə pensiya alan şəxslərin iyul ayının pensiyaları ödənilib. Beləliklə, bu ay üzrə bütün pensiya, müavinə, təqaüd və ünvanlı dövlət sosial yardımlarının ödənişi yekunlaşıb.